Möhtərəm Cənab Prezidentin ötən həftə imzaladığı sərəncamla Azərbaycanda elmi təşkilatların bir qisminin yenidən təşkili, o cümlədən optimallaşdırılması həyata keçirilir. Biz 37 elmi təşkilatdan 15 elmi təşkilata, təbii ki, yenə əsas məqsəd sayın 37-dən 15-ə endirilməsi və yaxud da kiminsə həyatını daha pis etmək deyil. Bu mənada bilirəm ki, cəmiyyəti və ictimaiyyəti daha çox maraqlandıran suallardan biri odur ki, ixtisarlar olacaqmı? Yox, ixtisarlar olmayacaq. Yəni, çünki bizim məqsədimiz ixtisar etmək deyil, bizim məqsədimiz elmin olmasıdır, ixtisarların olması deyil. Və inanırıq ki, bu proses müəyyən mənada daha çox resursların sərbəstləşməsi və bu resurslar hesabına yəni diferensiallaşmış yanaşmanın tətbiqi, yəni sonda elmi nəticəsi olan insanların daha çox mükafatlandırılması, elmi nəticəsi olan insanların daha çox fərqləndirilməsi. Necə ki, biz bunu ümumi təhsildə edirik. Bilirsiniz ki, uzun müddətdir ki, müəllimlərin əmək haqqısı ilə bağlı mərhələli şəkildə bir islahat həyata keçirilir. Oxşar məntiq və oxşar yanaşma ilə elm və ali təhsildə də müvafiq dəyişikliklərin edilməsi niyyətindəyik.